bu şəhərdə demək hamı fotoqrafçı tanıyır. Foto Seymur. Bu axır 10 ildə müğənni kimi tanıyırlar. Sənsiz yollarda qalıb gözlərim, intizardayam yar gəl gəl. Müğənnilik sənətinə başlayanda mənim vur tut 15 dənə mahnım var idi. İndi şükür Allah 500-dən çox müxtəlif ölkələrin, müxtəlif janrlarda mahnılarım var. Dönüb baxsam da o xoş bir duyğular. 24 ildir bu sənətliyəm. Azərbaycan əhalisinin sayından çox foto çəkmişəm. Yəni 10 milyondan çox. Mən Qasımzadə Seymur. 60 yaşım var. Şəhər şəhərində anadan olmuşam. Məni bu şəhərdə demək hamı fotoqrafçı tanıyır. Yəni Foto Seymur, mənim studiyam var. Bu axır 10 ildə müğənni kimi tanıyırlar. Amma mənim ixtisasım riyaziyyatçıdır. Mən tətbiq riyaziyyat fakültəsini qurtarmışam. Riyaziyyatçı proqramı. Proqramist, proqramçı. Yəni, ixtisasım budur. Mən orta məktəbdə ümumiyyətlə riyaziyyatdan cücdə olmuşam. Yəni, riyaziyyat. Həməşə mənim şəkillərim yaxşı bir riyaziyyatçı kimi şərəf ləfəsində olub. Bu orta məktəbi qutardıqdan sonra bu, məsələn, məsləhətlərə görə ümumiyyətlə mən girmək istəyirdim mexmata. Mexaniki riyaziyyat. Bu elə oldu ki, gəldik, gördük ki, bu təzə bir fakültə var, yəni 10 ildə açıldı, tətbiqi riyaziyyat fakültəsi. Orada da, demək, proqramlaşdırma, nə bilim, belə müasir bir kompüter sahəsi idi. Sənədlərimi ora verdim və belə götürəndə, ümumiyyətlə, adətən deyirlər ki, riyaziyyatçılar, yəni texniki fənlərlə məşğul olanlar bu incə sənətdən biraz uzaq olurlar. Amma ki, belə götürəndə uşaqlıqdan mənim ki, bu sənətə, yəni musiqi sənətinə həvəsim olduğuna görə biz, daha deyim ki, mən universitetdə bir ansambla yaratmışdım. 5 nəfər idi. Orada arada, demək, mən ikinci smen oxuyurdum. Biraz tez gedirdik. Birinci smenlə ikinci smenin arasında fasilə olurdu. Orada bizdə aktiv zal var idi. Orada 20 dəqiqə, yarım saatdə belə konsertlər də verirdik. Gəlirdilər, dinləyirdilər belə. Sonra yarışmalarda iştirak eləmişəm Bakıda, Bakı festivallarında. Qəbələdə demək bir otel tikilmişdi. Orada da demək qəzetdə elan vurmuşdular ki, musiqiçi tələb olunur. Deyirəm, belə biz də o elana uyğun zəng eləyib, gedib, orada getdik, çıxış elədi, bizi kamera ilə çəkdilər, dedilər ki, həftənin birinci günü idi belə gedəndə. Dedilər, həftənin dördüncü günü əgər xoşlarına gəlsə, müdiriyyətin, sizi beşinci, altıncı günləri çağırasıq restoranda çıxış eləmə. Həftənin elə heç gözləmirdik, nəsə olardı, gözləmirdik. Həftənin elə dördüncü gün zəh gəldi ki, siz işə qabıl olunmuşsunuz, yəni həftənin 5-ci, 6-cı günü gələ bilərsiniz. Mən də o vaxtı bir çox mahnılarım yox idi, elə bir ki, 15 dənə mahnım var idi. Mən elə bu fəaliyyətə 15 mahnı ilə başlamışam. İndi şükür Allah, 500-dən çox mahnılarım var, müxtəlif janrlarda. İstər Azərbaycan, istər Rus, istər İtalyan, İspan, Yunan, belə çox da janrlarım. Fransız. Yeah.
ümumiyyətlə demək mən uşaqlıqdan bu musiqiyə həvəsim olub. İstəmişəm ki gitarada çalım, yəni alt isimli gitarı klassik. Sonra bu 8-ci sinif qutarandan sonra demək axır ki özümə bir gitara alıb yavaş-yavaş onları klassik gitarada çalmağa öyrənmişdim. Müğənnilik də belə deyəndə özüm üçün zümzümə eləyirdim. Yanlış bilmirdim. Dostlar arasında, nə bilim, birdən gəzintiyə gedəndə, eləyəndə mahnılar oxuyurdum. Belə şanson mahnılardan. Ondan sonra ümumiyyətlə belə deyək ki, belə professional yox müğənniliyə, sırf müğənniliyə 2009-cu ildə başlamışdım. Mənim səsim bildiyiniz kimi belə bariton səsdir. Yəni o vaxtı Sovet dövrü bu bariton səsə qiymət verdilər. Niyə görə? Çünki bariton səsindən patriotik mahnılar daha yaxşı səslənirdi. Yəni vətənpərvər, belə vətənə aid vətənpərvər mahnılardan biri bu Müslüm Maqamayevin Azərbaycan mahnısı var idi. Mən demək olar ki, həmişə məni onunla o mahnı təqdim eləyirdim. Məsələn, hey əziz anam, Azərbaycan, sənə bağlıyam, Azərbaycan. Yəni belə bu stildə, bu tərzdə oxuyan həmişə qabağa çəkirdilər ki, yəni belə vətənpərvər mahnılar bu səslə yaxşı alınır. O bir mahnılardan da oxuyurdu, yəni bayağı. Vəd verənlər çox olur, yəni adlarını çəkməyim. 2000-ci ildə bir insan gəldi, nömrəmi aldı, nə bilim, ay səni göndərəcəm İtaliyaya oxumağa, belə səs, yəni 1500-2000 adamda bu tembir birində belə nədir, yəni öyrətki olur da bu səs. Heç nə elə, o da sözdə qaldı, telefon nə zəncə olmadı, nə bir şey, biraz gözlədim, gördüm, zəhsat yoxdur. Dəfələrlə belə vəədlər olur, hamısı da cavabsız qalır. Ona görə də indi nətər deyərlər, belə ümidimi üzmüşəm, öz gücümlə, öz bacarığımla, nətər bacaram, belə çalışıram qabağa getməyə. Seymur adını qazanmaq üçün mən çox çalışmışam. O çalışmaq da nədən ibarətdir? Yəni, müştəriləri razı salıb, yaxşı şəkillər təqdim eləmək, ondan sonra portretlər var. Bizdə indi sahələr çoxdur da, yəni o vaxtı lentdən çıxardır, indi rəqəmsal kartlardan çıxardır. Və ümumiyyətlə gətirirlər köhnə portretlər, çatdaq, sınıq, qırıq, belə bir şey. Onların bərpasını elə keyfiyyatlı eləyəsən ki, yəni sənin işin başqa fotoqraflardan mütləq seçilməlidir. Bir gün nəmə oturmuşdum, bir yaşlı kişi gəldi. Baş dedi ki, ay oğul, mən bir şəkilimi çəkə bilərsən? Dedim, niyə çəkmirəm ki, keçin, hazırlaşın, eləyin. Mən soruşdum, dedim ki, dayı, hansı ölçüdə çəkim, hansı sənətə verirsən? Dedi, ay oğul, mən sənət üçün çəkdirirəm, mən daş üçün çəkdirirəm, yəni baş daşına. Amma yaxşı olsun sən Allah, xahiş eləyirəm. Dedim, dayı, narahat olma,
biz çəkən şəkillərin 90% ilə daşa gedir. Bir dəfə rəhmətli Çingiz Mustafayev gəlmişdi. Mən də tələbə idim, ikinci kursu qutarıb gəlmişdim. Bizdə o Çingizlə oxuyan qızlar qalırdı. Mənə dedilər ki, bizim çəkilişlərimizi eləyəsən. Dedim, eləyərəm, yaxşı gedərəm. Məsələn, səhərdən axşama kimi o vaxt Zenit aparat var idi, lenti doldurub. Lenti dolduraram bir fotoqraf kimi. Gedib çəkərəm, çəkirəm, ay Allah bu. Çəkdik ki, orada sayğacı var da yazır. Görürəm, bu 36-dan keçib, 38, 39, gəldi qırmızıya. Deyirəm, ay Allah, bu lent qutarmır, nədir? Məsələn, axşam evə gəlib, lenti aşarılayanda görürəm ki, heç lenti aparatın içinə salmamışam. O boyda kadrlar, yəni bir, nətə deyərlər, çox dəyərli bir kadrlar idi, rəhmətli Çingiz Mustafa. Əsas da elə bir ki, lentin elə deyim ki, 60%-ını onu çəkmişdim ona. Yəni, elə bax, başıma bir dənə belə bu, nə gülməli döyülür, nə də. Mən ümumiyyətlə fotonu orta məktəbi bitirincə mənim daim fotoqrafdır. Yəni onun yanında örgənmişəm, işləmişəm, kömək eləmişəm. Universitetə girəndən sonra demək olar ki, bir müddət foto sənəti donduruldu belə. Ki, yəni professional səviyyədə mən məşğul olmurdum. Və musiqiyə olan həvəs ona üstələdi. Yəni başladım, bizdə uşaqlar var idi. Gitara çalırdı, biri udarnik çalırdı, zərb alətləri, sonra sintez çalan var idi. Onlardan elə bir yığıb bir dəstə yaratdıq ki, gəlin, ay uşaqlar, gəlin bu musiqiləri öyrənək, bu, nə bilim, belə, həm də başımız qarışsın da. Mənim ilk mahnım universitetdə oxuyanda intizar mahnısı olub. Sənsiz yollarda qalıb gözlərim, intizardayam yar gəl gəl. Əhdi unutma, görüş yeri tək, ilk bahardayam yar gəl gəl. Yəni o mahnı ilə biz elə ansamblda da başlamışdıq. Deyim ki, o ansamblla biz tələbə inşaat dəstəsinə getmişdik, Arxangelskə. Orada tans plaşatqalarda zətdə çıxış eləyirdi. Ümumiyyətlə, ləhçəyə gələndə, yəni danışanda bildirir, bilinir ki, mən Şəkidənəm. Yəni ləhçə o dəqiqə, bir taksi şoförü deməsin, sizin emblemanız deyir, ağzınızdadır. Yəni, bu bildirir, amma mahnılarda çalışıram ki, bir o qədər də bilinməsin. Yəqin ki, bu da alınır mənə elə gəlir ki. Bir gün nəmə oturmuşdum, bir yaşlı kişi gəldi. Dedi ki, ay oğul, mən bir şəkilimi çəkə bilərsən. Dedim, niyə çəkmirəm ki, çəkin, hazırlaşın, eləyin. Mən soruşdum, dedim ki, dayı, hansı ölçüdə çəkim, hansı sənətə verirsən. Dedi, ay oğul, mən sənət üçün çəkdirirəm, mən daş üçün çəkdirirəm, yəni baş daşına. Amma yaxşı olsun sən Allah, xaiş edirəm. Dedim, dayı narahat olma, biz çəkən şəkillərin 90% ilə daşa gedir. Fotoqrafçılıq sənəti birinci növbədə rəssam olmasam da rəssamlıqdan, yəni duyum, rəssamlıq duyumu olmalıdır. Mən həmişə deyirəm ki, uşaqlar, fotoqraf başqa insanlara baxanda
o görmədiyi şeyləri görməlidir. Yəni görürsən. Məsələn, qabağında insan oturur, tutalım şəkil çəkdirmək istəyir, bədii şəkil və yaxud sənət şəkili. Sən baxırsan görə hansı rakursdan o yaxşı alına bilər. Ona görə o rakursdan çəkməlisən. Amma indi belə götürəndə heç birinin bu texnika inkişaf elədikcə fotoqrafların da sayı çoxalır belə götürəndə. Çünki o vaxtı plonkaya çəkirdin, qoymalıydın, belə şey anlayışlar var da, diafragma, vidişka, bu lentə düşmə, normal düşmə. İndi amma çəkib ekrana baxırsan, görürsən ki, bir kadrı adını fotoqraf qoyub, görürsən 20 dəfə çəkir, ala bilmir işığını, nə bilim, ondan sonra rakursu, tutuşu, elə duruşunu. Yəni, ümumiyyətlə fotoqraf olmaq üçün, yəni bu sənətdir. Bu, hər yoldan keçən fotoqraf ola bilməz. Yəni biz olaraq knopka basan deyirik. Fotoqrafçılıq sənətini nətər deyərlər bu, saxlamaq üçün daim üz gündəmdə olmaq üçün, yəni onu birinci növbədə texnikan gücdə olmalıdır, yəni avadanlığın gücdə olmalıdır. İkinci növbədə hər gün, deyək ki, proqram, deyək ki, bir iş üslubu, hamısını bu internetdən götürürsən və yaxud başıva gəldikcə, məsələn, bilirsən ki, bu, yəni bu ucu köhnəlib, təzələmək lazımdır. Oturmuşdum, bir yaşlı kişi gəldi, baş dedi ki, ay oğul, mən bir şəkilimi çəkə bilərsən? Dedim, niyə çəkmirəm ki, keçin, hazırlaşın, eləyin. İndi adətən, indi bu rəqəmsal kameralar, telefonlar çıxandan sonra hamı sənət şəkil çəkdirir. Məsələn, hazırlaşdı elədi, çəkəndə dedi, ay oğul, mən soruşdum, dedim ki, dayı, hansı ölçüdə çəkim, hansı sənətə verirsən? Dedi, ay oğul, mən sənət üçün çəkdirirəm, mən daş üçün çəkdirirəm, yəni baş daşına, amma yaxşı olsun sən Allah, xahiş edirəm, dedim, dayı narahat olma, biz çəkən şəkillərin 90% ilə daşa gedir. Çəkir gözü intizam, ayrılıqdan bətər dünya dənə var. Çiçəklərin çəkir gözü intizar, ayrılıqdan bətər dünyada nə var? Yaz axşamı səni bil ki, bu nigah nəzi-nəzi yada salır neyləyir? Çaş belə bir imkanlar 20 il qabaq olaydı. 20 il qabaq belə bir yəni şərait olsaydı, mən çox işlər görərdim. Musiqi sahəsində də, istər fotoqrafçılıq sahəsində. Yəni indi o vaxtı imkanlar çox az idi. İndi hər bir şərait var, vəsait azdır. İndi dönüb baxsam da, o xoş bir duyğulardır, qəlbimdə nə qalır? Adətən deyirlər ki, incəsənət insanların ailədə problemi olur, nə bilim, nə belə falan peşman. Amma mən də o problemi hiss eləməmişəm. Çünki həmişə yoldaşımdır, mənə dəstək olub. Həmişə nəsə bir şey olanda onunla məsləhətləşmişəm, soruşmuşam, bu necədir, bu mahnı və yaxud bu geyim. Məsələn, indi səhniyə çıxanda nəsə bir normal bir geyimlə çıxmalısan ki, belə gülməli bir vəziyyətdə qalmayasan. Belə çətinliklərim, iki evladım var, yəni bir qızım var, bir oğlum. Oğlum sırf elə bir şey, fotoqrafçılıqla məşğul olur, Bakıda işləyir. Həm də arada bir bu
biraz səsi var, yaxşı, qəşən səsi var, yəni belə barxıtlı, priyatlı səsi var, xoşa gələr. O da indi musiqi ilə məşğul olur, yani görək axırı nətər olur da. Belə götürüm, xoşbaxtam, yəni xoşbaxtam ki, ailəm məni başa düşür, yəni uşaqlarım məni başa düşür, hər bir tərəfdə dəstək olurlar, heç bir problem yoxdur. Yani, belə düz deyin, de, ailədə söz söhbət olan şeydir, amma belə bir qlobal, bir yeşə problem yoxdur. Yani, mən razıyam. Hədəfə çatmaq deyəndə, yəni mən belə hesab edirəm ki, hələ istədiyim hədəfə çatmamışam. Yəni Şəkidə, düzdür, Şəkidə tanınıram. Qıraq yerlərdə də belə, yəni məni az tanıyırlar. Yəni, inşallah o işin üstündə işləyirəm. Yəni planlarım var, yəni bunları açıqlamayacağım, sözün açığı. Müxtəlif. Nətər deyərlər, istiqamətlər var ki, o üzrə işləyirəm. İnşallah yaşayarıq görərik. Dönüb baxsam da, o xoş bir duyğulardan qəlbimdə nə qalır? 24 ildir bu sənətliyəm. Azərbaycan əhalisinin sayından çox foto çəkmişəm. Yəni 10 milyondan çox. Günlərim səninlə yaşanır. Hiç de gel düşünme, sevdiğin o günlerden ayrı düşmüş hayal. Senin güzel bakışların, senin şirin arzuların değil, yalnız benimle kal.